Köhnə eyvanlarla bağlı bir reportajımız olacaq. Köhnə, bu yaxınlarda bir eyvan qopdu, düşdü ərazidən keçən insanların başına. Bununla bağlı həmin vəziyyət və digər bu təhlükəli, bu cür təhlükəli eyvanlarla bağlı bir reportajımız olacaq. Baxaq vəziyyət nə yerdədir, nə planlaşdırırlar. Bu köhnə tikilinin eyvanları uçaraq yerə tökülüb. Xoşbəxtlikdən xəsarət alan olmayıb, amma ola da bilərdi, çünki ərazi kifayət qədər insanların intensiv hərəkət etdiyi bir yerdir. Hadisə paytaxtın Nərimanov rayonu Təbriz 102 ünvanında baş verib. Eyvanın uçmasına səbəb binanın köhnə olmasıdır. Ölüm də ola bilər, məsələn, şişəs də qala bilər, hər şey. Gözlənilə bilər. Amma ehtiyatlı olmaq lazımdır. Keçəndə də birinci yuxarı baxmaq lazımdır. Əgər təhlükəli yerdirsə, keçmək lazım deyil. Paytaxtda qəzalı vəziyyətdə olan binaların sayı çoxdur. Eyni zamanda həmin binaların eyvanları da kifayət qədər təhlükəli vəziyyətdədir. Bu həm də ondan xəbər verir ki, binaların eyvanların uçma hadisəsi son deyil, yenə də ola bilər. 54-cü ildə tikilmiş binadır. Bu hamısı çılıb gedir də bu eyvanların. Ona görə heç çoxsa çıxmır eyvana, qorxusundan. Bina ömrünü tamam etmiş binalarsa və yaxud da qəzalı vəziyyətdədirsə, mümkündür ki, bu eyvanların artıq konstruksiyaları çürüyüb, metallar içərisində olan belə deyə, armatur hissələri, metal hissələri artıq çürüyüb zədələniblər. Və müəyyən zaman keçdikdən sonra yoxlanıb nəzarət olunmadıqda da təbii ki, gözlənilməz təhlükələr çıxır ortaya, gözlənilməz problemlər çıxır ortaya, belə balkonlar uçub. Ekspertlərin sözlərinə görə aidiyyatı qurumlar tərəfindən mütəmadi olaraq qəzalı vəziyyətdə olan binalar araşdırılmalı və qabaqlayıcı təhlükəsizlik tədbirləri görülməlidir. Qəza şəraiti yarada biləcək hallar analiz olunmalıdır. Eləcə də balkonlardır, qəzalı şəraitdə olan sökülüb aradan qaldırıla bilmirsə, sıxıntı hissələri qədər ən azından hasarlanmalıdır. Yəni, fiziki insanların ora girə bilməsi və yaxud da qəzanın birbaşa baş verməsi ilə bağlı fiziki bariyer yaradılmalıdır. Məsələ ilə bağlı Nərimanov rayon icra hakimiyyətindən bildirildi ki, Nazirlər Kabinetinin 25 fevral 2016-cı il tarixli 86 saylı qərarı ilə paytaxtda istismar müddəti bitən evlərin sökülməsi davam edir. Eyni zamanda Nərimanov rayonu ərazisində də qəzalı vəziyyətdə olan binaların sökülməsi nəzərdə tutulub.